Anaram leblervi ta nefesim var mani. Tutiyam şekere ey dil hevesim var mani. Geldi ganimi töküp yavruk tartın gannan. Şükürillah ki ecev daldıresim var mani. Bendi bendim keseler eylemaram terki feğan. Qoy neva ney tek edin ta nefesim bağır məni. Mürğü bağğı mələkutam qafəsi çərxə əsir. Bu əcəb tənci olan bir qafəsim bağır məni. Dikəsəm ağlamara dərd-i qəmindən özgə. Nə həbal dar, nə yavvər, nə kəsim bağır məni. Etmişəm gerçi bugün avlamin asuti vatan. Ey könül böyle değil, pişü pesim bağır menin. Karivan getti könül, gafil edirsen nala. Dem beden nala ve bangi ceresim bağır menim. Vauti cismaniyle sanma menim ölmeyimi. Ölmerem seyyida, ağlamda sesim var benim.